Axşam Sfer efirdə günə baxış proqramıdır. Prezident İlham Əliyev Müstəqil Dövlətlər Birliyi dövlət başçılarının qeyri-rəsmi sammitində iştirak edib. Bu görüşlərdə Müstəqil Dövlətlər Birliyi çərçivəsində il ərzində görülən işlər barədə adətən fikir mübadiləsi aparılır və gələcək fəaliyyət istiqamətləri müzakirə edilir. Müstəqil Dövlətlər Birliyi dövlət başçılarının qeyri-rəsmi Sankt-Peterburq görüşü də işgüzar atmosferdə keçib. Dövlət başçıları birlikdə nahar ediblər və sonra Mariinski teatrında Şelkunçik balet tamaşasına bağlıblar. Zirvə görüşündə Prezident İlham Əliyevin tədbirdə iştirak edən bütün dövlət başçıları ilə qarşılıqlı maraq kəsb edən məsələlər ətrafında söhbəti və müzakirələr olub. Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdiri Hikmət Hacıyevin Azərtaca verdiyi müsahibəsində qeyd edilir ki, Prezident İlham Əliyev Ermənistanın başnaziri Nikol Paşinyanla da söhbət edib. Sitat: Prezident İlham Əliyevin Ermənistanın başnaziri vəzifəsini icra edən Nikol Paşinyanla da söhbəti oldu. Söhbət zamanı Ermənistan-Azərbaycan münaqişəsinin həlli üzrə fəal danışıqların davam etdirilməsi və atəşkəs rejiminin möhkəmləndirilməsi ətrafında müzakirələr aparıldı. Son dövrlərdə qoşunların təmas xətti və dövlət sərhədi boyunca nisbi sakitlik mövcuddur. Bu da münaqişənin həlli üzrə substantiv və intensiv danışıqların aparılması üçün yaxşı fon yaradır. Qəti mövqeyimiz ondan ibarətdir ki, işğala əsaslanan status quo tezliklə dəyişdirilməlidir. Münaqişənin həlli üzrə danışıqlar nəticəsində Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri daxilində ərazi bütövlüyü və suverenliyi bərpa olunmalıdır. Sitatın sonu. Saxlanılan şəxslərin qarşılıqlı şəkildə dəyişdirilməsi məsələsi də bu görüşdə müzakirə olunub. Sitat: Prezident İlham Əliyev Azərbaycanın bu məsələdə mövqeyini vurğulayaraq bildirib ki, hamının hamıya prinsipi əsasında dəyişdirmə tam olmalı və o cümlədən Dilqəm Əsgərov və Şahbaz Quliyev onların arasında yer almalıdır. Humanist xarakter daşıyan bu kimi addımlar danışıqlar prosesinə müsbət təsir göstərə bilər. ATƏT-in Minsk qrupunun həmsədrləri də bu mövqeyi dəstəkləyir və ona görə də Ermənistan tərəfi bunu nəzərə almalıdır. Dünən Minsk qrupunun həmsədrləri Azərbaycan və Ermənistanın Xarici İşlər Nazirləri Elmar Məmmədyarov və Zorab Mnatsakyanın görüşünün nəticələri haqqında birgə bəyanat yayıblar. Bəyanatda bəzi ümidverici məqamlar var. Onları 3 qrupa bölmək olar. Birinci, artıq əldə olunmuş razılaşmalar və onların tətbiqinin dəyərləndirilməsi. İkinci, nazirlərin bu görüşündə əldə edilmiş razılaşmalar və nəhayət həmsədrlərin prosesi dəyərləndirmələri, qiymətləndirmələri və çağırışları. Birinci qrup, yəni artıq əldə olunmuş anlaşma Azərbaycan prezidenti və Ermənistanın baş naziri arasında Düşənbədə baş tutmuş danışıqların nəticəsində mümkün olub. Orada atəşkəsin pozulması hallarının qarşısının alınması haqda razılıq olmuşdu. Nəticədən razılıq var. Belə ki, pozuntu halları minimuma indirilib. İkinci razılaşdırılmış məqam tərəflər arasında orta səviyyədə zərurət yarandığı təqdirdə birbaşa əlaqə yaradılması mexanizmlərdir ki, bunun da həyata keçirilməsi mümkün olub. Üçüncü razılaşdırılmış məqam danışıqların davam etdirilməsi idi ki, indi nazirlərin görüşü məhz həmin razılaşmanın reallaşdığını göstərir. Deməli, düşənbədə razılaşdırılmış məsələlər artıq əsasən yerinə yetirilmiş sayıla bilər. İkinci məqama, bəyanatdakı ikinci məqama gəldikdə isə, yəni nazirlərin son görüşündə əldə edilmiş razılaşmalara gəldikdə isə, onlar danışıqların davam etdirilməsi haqda razılıq, danışıqlarda intensiv fəaliyyət haqda razılıq, 2019-cu ilin əvvəlində nazirlərin növbəti görüşü haqda razılıq, növbəti görüşdə Azərbaycan Prezidenti və Ermənistanın baş nazirinin görüşünün hazırlanması mövzusunun müzakirəsi. Həmsədrlərin indiki vəziyyəti dəyərləndirmə və çağırışlarına gəldikdə isə onlar atəşkəsin pozulma hallarının azalmasını alqışlayırlar, razılaşmaları davam etdirməyə çağırırlar, əhalini sülhə hazırlamaq üçün konkret tədbirlər görməyə, həmsədrlər intensiv dialoqu bərpa edilməsinə çağırıblar. Nəhayət, ən mühüm məqam həmsədrlər
konkret nəticələri olan yüksək səviyyəli görüşlərə ümidlərini ifadə ediblər. Bu sonuncu məqam belə ümidlər yaradır ki, 2019-cu ilin əvvəlində nazirlərin görüşündə Azərbaycan prezidenti və Ermənistan baş nazirinin görüşünə, o görüş Ermənistan baş nazirinin və Azərbaycan prezidentinin görüşünə hazırlığa həsr ediləcək. Prezident və baş nazirin görüşündən isə konkret görüşündə isə konkret nəticələr ola bilər. Prezident İlham Əliyev dövlət proqramının təsdiq edilməsi haqda sərəncam imzalayıb. Proqram 2019-2020-ci illər ərzində Azərbaycanın peyklərindən, iqtisadiyyatın ən müxtəlif sahələrində, dövlət idarəçiliyində və s. sahələrdə istifadəni nəzərdə tutur. Yəni, peyk xidmətlərindən istifadənin gündəlik həyatımıza daxil olması üçün bir imkan yaradır. Bəs peyk xidmətlərindən kimlər, necə və hansı məqsədlərlə istifadə edə bilərlər? Bu suallar ətrafında danışmaq üçün studiyada qonağımız Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin sədr müavini Rövşən Rüstəmovdur. Rövşən mənim, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Rövşən mənim, AzerSky peykinin xidmətlərindən hansı sahələrdə istifadə etmək mümkündür? Onun aktiv tətbiq sahələri hansılardır? Təbii ki, Azərbaycan reallığı nəzərə alınmaqla. Tam doğru qeyd edəcək İbrahim müəllim, əslində Azərbaycan peyklərə bugün Azərbaycanda və unudlarından kənarda xidmətlərini təqdim edir. Konkret AzerSky peykinə gəlincə bildirmək istəyərdim ki, peyk bilirsiniz 2014-cü ildən Azərkosmos tərəfindən əldə olunub, artıq 4 ilə yaxındır ki, bizim xidmətimizdədir. Peykin xarakteristikası haqqında məlumat versək, deyə bilərəm ki, 1,5 metr aid etməklə yüksək aid etmə kateqoriyasına daxildir və onun əhatə dairəsi bütün dünya, yer kürəsinin bütün nöqtələrini əhatə edir. Yəni, hər gün dünyanın hər bir yerində baş verən dəyişiklikləri biz peyk üzərindən müşahidə edə bilirik. Peykin konkret olaraq Azərbaycana verilməsi əslində bu böyük bir nailiyyət idi. Çünki bu cür yüksək tutumlu, yüksək texnologiyalı sahələrin və avadanaqların adətən verilməsində müəyyən bir limitlər olur. Hansısa ölkələrə onların verilməsində bir məhdudiyyətlər müəyyən olunur. Bu peykin istehsalçısı Fransanın Airbus Defence and Space şirkətindən biz bu peyki, AzerSky peykin satın alarkən təkcə bir peyk satın almadı. Eyni zamanda bunun ətrafında bir texnologiya transferi baş verdi. Bu yüksək tutumlu sahənin idarə edən mütəxəssislərin hazırlanması baş verdi. Və eləcə də Azərbaycanda universal yerüstü stansiya quruldu. Nədir bu stansiya? Bu stansiya Azərbaycan üzərindən 2000 km radiusdə keçən istənilən peyklərdən, tək AzerSky peykindən deyil, qoşularaq peyk görüntülərini almaq imkanı yaratdı. Bu isə ölkəmizin təbii ki, informasiya təhlükəsizliyi baxımından çox böyük əhəmiyyət kəsb edir. Peykin tətbiq sahələrinə gəlincə deyə bilərəm ki, AzerSky peykinin tətbiqləri demək olar ki, iqtisadiyyatın bütün sahələrini əhatə edir. Bugün AzerSky peykinin imkanlarının həm kənd təsərrüfatında, həm ekologiya və ətraf mühitin mühafizəsində, şəhər salmada, kadastrada, xəritə çəkmədə, turizmdə, çirklənmələrin monitorinqində və s. digər sahələrdə geniş istifadəsi mümkündür. Təbii ki, peykin digər bir tətbiq sahəsi müdafiə və təhlükəsizlikdir ki, biz həm ölkəmizin suverenliyini və ərazi bütövlüyünün qorunması naminə peykin resurslarını və imkanlarını istifadə edirik. Biz, Rövşən mənim, indiyə qədər bu imkanlardan istifadə olunur mu? Məsələn, kənd təsərrüfatında, iqtisadiyyatda, təhlükəsizlikdə bilir ki, iştirak edirsiniz. Amma iqtisadiyyatda indiyə qədərki imkanlarınız necə olub, iştirak imkanlarınız? Gəlin, nəzər salaq ki, AzerSky peyki 2014-cü ilin sonunda Azərbaycana verildi. Təxminən 4 il yeni tamam olur. Amma qısa müddət keçməsinə baxmayaraq, ölkə daxilində bir sıra layihələr yerinə yetirilib ki, mən onları əgər qruplaşdırsam, ilk növbədə kənd təsərrüfatını qeyd edə bilərəm. Bugünə qədər kənd təsərrüfatında Azərkosmos olaraq bir neçə pilot layihələr yerinə yetirdik. Bunlar həm Respublikanın şimal bölgəsində, həm onun Mərkəz Aran İqtisadi rayonunda yerinə yetirilən pilot layihələrin yekunu olaraq bu il Azərkosmos Respublika üzrə 4 növ strateji kənd təsərrüfatı məhsulunun monitorinqini apardı. Bu məhsullar buğda, arpa, tütün və pambıq idi. Təkcə bu monitorinqlər əkin xəritəsinin,
Yani harada hansı məhsulda nə qədər əkildiyini və becərildiyini göstərmədi. Eyni zamanda məhsul yığımından bir müddət öncə, təxminən bir ay öncə məhsul darlığının proqnozlaşdırılması da bu layihə çərçivəsində mümkün oldu. Əgər nəzərə alsaq ki, məhsul darlığını öncədən proqnozlaşdırmaq nə qədər öncədən proqnozlaşdıra biliriksə, demək biz tədarük işlərində daha üstün mövqeyə sahib oluruq. Kənd təsərrüfatından söz düşmüşkən, digər çoxilli əkmələr üzərində də bizim bu il bir layihəmiz oldu. Bu, üzüm və çay məhsullarının dəqiq elektron xəritəsinin hazırlanmasına ibarət idi. Eləcə də istixanaların və pivot suvarma sistemlərinin PEİK üzərindən aşkarlanması və monitoringi layihələri yerinə yetirildi. Digər sahələrdə həyata keçirilən layihələrə gəlincə, burada ekologiya sahəsində və ətraf mühitin mühafizəsində olan layihələrimizi göstərə bilərəm. Bu il Azərbaycan Respublikasında meşələrin monitoringi nəzər kosmosu həyata keçirdi. Bu layihə çərçivəsində biz bütün Respublika meşələrinin, o cümlədən işğal altında olan ərazilərimizdəki meşələrin belə biz dəqiq sahələrini və onun konturlarını çıxardıq və elektron xəritəsini hazırladıq. Maraqlı fakt ondan ibarətdir ki, bu meşələrin monitoring layihəsi çərçivəsində biz Dağlıq Qarabağ və işğal altında olan digər ətraf rayonlarda Azərbaycan meşələrinin nə qədər qırıldığını artıq rəqəmlərlə ortaya qoya bildik. Əgər 1990-cı ildə işğal ərəfəsində və işğaldan öncə Azərbaycanın Qarabağ və indiki işğal altında ərazilərdə 2610 kvadrat kilometr meşələrə var idisə, bugün bu meşələr 500 kvadrat kilometr azalmışdır. Bu da ölkənin ümumi meşə fondunun 5%-ə qədər hissəsini təşkil edir. Baxın, biz bunu yalnız sözdən ibarət demirik. Bugün Azərbaycanın məhz özünün peykin olması ona bu dediklərimizi sübutlarla ortaya qoymağa əsas verir. Təbii ki, yenə etirən digər layihələrimiz də vardır ki, bunlar hasilat sahəsində, qızıl və filiz yataqlarının aşkarlanmasında və monitoringində, o cümlətdən işğal altında olan ərazilərimizdəki yataqların işlənməsində həyata keçirmişik. Eləcə də neft çirklənmələri, digər kadastr məsələlərində bir çox layihələrimiz vardır. Bu dövlət proqramı, prezidentin imzaladığı dövlət proqramı 2019-2020-ci illər üçün yerin məsafədən müşahidəsi xidmətinin inkişafına dair dövlət proqramı. Proqramın məqsədi nədir və əsas istiqamətləri hansılardır və indiyə qədər ki fəaliyyətinizə o hansı bir yenilik gətirir? Tamamilə doğru qeyd etdiniz İbrahim müəllim. Bu yaxınlarda, yəni konkret isə noyabr ayının 15-də Cənab Prezidentin sərəncamı ilə dövlət proqramı təsdiqləndi. Adından da gördüyümüz kimi, PEİK vasitəsilə yerin məsafədən müşahidə xidmətlərinin inkişafına dair bir proqramdır. Proqram 4 ili müddəti həyat edir və bu müddət ərzində ilk olaraq ölkəmizdə təkcə PEİK xidmətlərinin istifadə səviyyəsi qalxmayacaq. Eyni zamanda bu xidmətlərlə əlaqəli mütəxəssislər yetişdiriləcək, maddi-texniki baza artırılacaq. Proqramın qəbul olmasında və hazırlanmasında əsas məqsəd və onun zəruridən əsas şərt məhz ölkəmizin özünə məxsus PEİK-inin resurslarının dövlət daxilində, xüsusən də dövlət qurumlarının daha çox və daha optimal istifadəsinə nail olmaqdır. Bilirsiniz ki, bir çox ölkələrin bu kimi resurslara birbaşa çıxışı yoxdur. Lakin Azərbaycan öz PEİK-inin olması bizi bir qədər daha məsuliyyətlə işləməyə, daha yeni xidmətləri məhz bu xidmət spektrinə gətirməyə məcbur edirdi. Məqsədlə dövlət proqramı hazırlandı. Burada qeyd edim ki, dövlət proqramının başlıca məqsədi məhz bu xidmətlərin, yəni PEİK vasitəsilə, müşahidə vasitəsilə həyata keçirilən xidmətlərin ölkəmizdə daha da geniş istifadəsinə nail olmaq və beləliklə ölkəmizin sosial-iqtisadi və texnoloji inkişafına bir töhfə verməkdən ibarət olmuşdur. Şöhrət bəy, dövlət qurumları bundan necə faydalana bilərlər? Qeyd edim ki, dövlət proqramı öz-özlüyündə təxminən 10 istiqamətdə layihələri özündə birləşdirir və bu layihələr 70-ə qədər layihədir ki, onlar kənd təsərrüfatında, kənd təsərrüfatından tutmuş, ekologiyaya xəritə çəkmə, turizm, hətta yol infrastrukturunun planlaşdırılmasına qədər layihələr nəzərdə tutur. Əgər biz kənd təsərrüfatı ilə bağlı danışdıqsa, burada xüsusi bir qeyd edə bilərəm ki, kənd təsərrüfatında məsələn məhsul darlığının dediyim ki, öncədən proqnozlaşdırılması artıq xidmət olaraq biz veririk. Bu proqram çərçivəsində daha çox sayda məhsulların xəritəsinin hazırlanması cəlb olunacaq. Eləcə də kənd təsərrüfatı əkin sahələrinin sığortası məhz PEİK monitorinqi vasitəsilə mümkün olacaq. Eləcə də Respublikamızın çayları və gölləri var, hansı ki, indiyə qədər bunların elektron kadastr hazırlanmayıb.
Və məhz bu proqram çərçivəsində bu kimi məsələlər də yerinə yetirilmiş olacaq. Subsidiyaların nə qədər səmərəli istifadə olunduğu, yəni bununla bağlı siz məlumatları verə bilirsinizmi? Tamamilə doğru qeyd edirsiniz İbrahim müəllim. Biz bu il həyata keçirdiyimiz və bundan öncə pilot olaraq həyata keçirdiyimiz kənd təsərrüfatı layihələrində başlıca məqsədlərdən biri məhz bu nəticələrin ölkə resurslarına nə qədər qənaətlə təyinatı üzrə istifadə olunmasına nəzarət etmək idi. O cümlədən də qeyd etdiyiniz kimi subsidiyalara nəzarət bu layihələrin yekunda çıxan əsas nəticələrdən məhz biridir. Yəni dövlət pulu verir, amma bir nəticəsini yoxlamalıdır və səmərəli bir yolla yoxlamalıdır ki, nə qədər səmərə verir bu. Bir qədər təfərrüatı ilə xahiş edirəm, sahibkarlar, fermerlər üçün bunun əhəmiyyəti nədən ibarət və konkret misallar gətirmək olarmı ki, məsələn, aqroparklar, böyük taxıl sahələri var, yəni ki, heyvandarlıq kompleksləri var. Onlar bundan necə istifadə edə bilərlər? Əslində, proqramın əsas, yəni başlıca məqsədlərindən biri təkcə ayrı dövlət qurumlarının maraqlarını və onların ehtiyaclarını ödəmək deyil. Eyni zamanda məhz regionda birbaşa xidmət istifadəçisi və istisalçısı olan tərəfdaşlara da xidmət göstərməkdir. Bu baxımdan biz yanaşsaq, konkret olaraq desək, fermerlər üçün, böyük aqrokomplekslər üçün bir sıra üstünlüklər açır. Mən o üstünlükləri sadalamazdan öncə bildirmək istəyərdim ki, yer kürəsində artıq peyklərin sayı durmadan artır. Onların aid etməsi artır, sayı çoxalır və innovativ xidmətlər gəlir. Və məhz bu proqram çərçivəsində də başlıca amalımızdan biri o xidmətlərin, o qabaqcı texnologiyanın ölkəmizə gətirilməsi və onların regionda fəaliyyət göstərən sahibkarların istifadəsinə verilməsindən ibarətdir. Bu xidmətlərdən birini mən adını çəkə bilərəm, bu dəqiq əkinçilik deyilən bir xidmətdir. Nə deməkdir dəqiq əkinçilik? Hesab edin ki, bugün fermer hansı məhsulu harada necə əkiləcəyini və yaxud da əkilən məhsulun hansı sahədə konkret olaraq gübrəyə, digər deyək ki, qidalandırıcılara ehtiyacı nə qədər olacağını və yaxud da suvarmanın harada daha çox aparılmasını ayrı edə bilmir. Amma PEK texnologiyası vasitəsilə tamamilə aşkar eləmək mümkündür ki, tarlanın hansı konkret sahəsində və hansı koordinatlarında daha çox suvarmaya ehtiyacı var, daha çox gübrəyə ehtiyacı var ki, fermerdə məhz bu resursları o sahələrə yönəldə bilsin. Həm də itkilərin qarşısını alsın. Əlbəttə, tam itkilərin qarşısını alsın və əgər tarlada konkret olaraq deyək ki, zəif inkişaf etmiş və yaxud xəstəlik alaq otları ilə örtülmüş əraziləri çox qısa bir müddətdə aşkar edərək qarşılayıcı tədbirlər görə bilsin. Region sahibkarlarına gəlincə bu xidmətlərdən turizm sahəsində inkişaf istifadə etmək mümkündür. Bugün regionlarda bilirik ki, yeni turizm marşrutları, xüsusən də dağ turizmində yeni turizm marşrutları ortaya çıxır ki, PEK müşahidəsi ilə siz o marşrutları daha da optimallaşdıra bilərsiniz və hətta indiyə qədər açılmamış PEK vasitəsilə yeni turizm marşrutlarını ortaya qoya bilərsiniz. Bir qədər əvvəl Azerspace 2 orbitə buraxıldı. Yəni ki, biz hamımız bunu yəni qeyd elədik. Bu PEK-in verdiyi imkanlar nədən ibarətdir və bizdə kosmik sahəyə nə verəcək? Bilirsiniz ki, sentyabr ayının 26-sında bu il Azərbaycan sadəcə 3-cü PEK-ini, telekommunikasiya sahəsində isə 2-ci PEK-ini, Azerspace 2-ni orbitə buraxdı. Təbii ki, bu PEK-in orbitə çıxarılmasının bir sıra ehtiyacları var idi. Ən əsas da Azerspace 1 PEK-i uğurla orbitdə fəaliyyət göstərdiyi bir halda bir sıra layihələrdə Azerkosmos ehtiyat PEK-in olmaması səbəbindən öz mövqələrini itirirdi. Böyük tenderlərə girməkdə çətinlik çəkirdi. Və məhz bu məqsədlərlə Azerspace 2 PEK-i hazırlandı və orbitə çıxarıldı. Təbii ki, PEK-in ölkəmizə gətirəcəyi ən böyük üstünlüklərdən biri bu xidmətlərin, xüsusilə də telekommunikasiya xidmətlərinin onun əhatə zonasında daha da geniş şəkildə, daha keyfiyyətli şəkildə göstərilməsinə imkan yaradacaqdır. Qeyd etdiniz ki, bu peyklərin buraxılması ölkəmizdə nə vəd edir? Hansı yeni imkanlar gətirəcək? İstəyərim cazənizlə bu haqda biraz geniş danışardım. Azerkosmos qısa bir müddətdə yaranmasına baxmayaraq, artıq 3 böyük bir peyk layihəsini, 3 peyk layihəsini orada yerinə yetirdi. Bu layihələr sözsüz ki, ölkəmizə bəlli bir təcrübəni yetişdirir, bəlli bir təcrübəni gətirir, bir texnologiyanın transferi baş verir. Lakin
Bu kimi layihələr öz ətrafında digər yeni sahələr formalaşdırır. Hansıdır bu sahələr? Bu kosmik sənayedir, kosmik cihaz qayırmadır, hansı ki vaxtilə Azərbaycanda bu sahə çox böyük inkişaf eləmişdi. Məhz bu Azerspace 2 və digər peyklərimiz də Azərbaycanda kosmik sahəyə böyük bir tövbə gətirəcək. Bu sahədə mütəxəssislərin hazırlanmasına, hətta gələcəkdə bu sahədə hazırlanacaq məhsulların xaricə ixracına belə imkan yarada bilər. Azərkosmos eyni zamanda bu yeni texnologiyanı ölkəmizə gətirilməsi üçün beynəlxalq əməkdaşlığını artırır. Bu illərimizə Azərkosmos Hindistanın Kosmik Tədqiqatlar Agentliyi ilə, Fransanın Kosmos Agentliyi ilə anlaşma memorandumları imzalayaraq ölkələrlə birgə layihələrə başlamağı planlaşdırır. Eləcə də bu yaxınlarda oktyabr ayının əvvəlində Beynəlxalq Astronavtika Federasiyasına Azərkosmos üzv qəbul olundu. Və bu kongresdə qəbul olmuş bu qərar isə bilirəm ki, Azərkosmos imkanları biraz da artıracaq ki, əlavə olaraq yeni texnologiyanın ölkəmizə gətirilməsi daha da asanlaşsın. Əgər biz kosmik sahədəki inkişafdan danışırıqsa, istəyərdim ki, biraz da kosmik quruculuğa, kosmik sənayeyə aid də iki kəlmə söhbət açardıq. Bunlar biri, iki layihədən danışacaq ki, bunlardan biri nanopeykin hazırlanmasıdır. Artıq Azərkosmos Milli Aviasiya Akademiyasının birlikdə ölkəmizin ilk nanopeykinin konsepsiyasının hazırlanması üzərində çalışır və bu layihə çərçivəsində Azərkosmosun yenicə qurulmuş tədqiqat və inkişaf mərkəzinin mütəxəssisləri yaxından iştirak edirlər. Düşünün ki, Azərbaycan bu sahədə yenicə qədəmlərini qoymasına baxmayaraq artıq peyklərin hazırlanması ilə hədəfləyir, öz missiyasına hazırlanması, yəni tikilməsi ilə mi bağlı, qurulması ilə hal-hazırda istehsalı, belə deyək də. Bəli, hal-hazırda peykin konsepsiyası hazırlanır və növbəti konsepsiya hazırlandıqdan sonra onun real istehsalının haqqında danışa biləcəyik. Eləcə də Azərbaycanda. Bəli. Eləcə də bu il Azərkosmos Təhsil Nazirliyi ilə birlikdə başqa bir layihəyə start verdi. Bu layihə tələbə model peyk layihəsi idi. Konsept adlandırdığımız bu layihə çərçivəsində Azərbaycan ondan artıq universitetindən 30-a qədər komanda formalaşdı. Tələbələrdən ibarət komandalar. Və bu komandalar öz hazırladıkları model peyklərini səmaya qaldırmaq imkanı əldə etdilər. Sentyabrın 29-unda biz o müsabiqənin də finalını keçirdik və çox maraqlı konstruktiv həllər ortaya qoyuldu. Növbəti il isə həmin layihənin bir az da inkişaf etdirilməsi haqqında düşünürük və hətta mən sizə bildirə bilərəm ki, bu ilki, yəni növbəti ilki layihədə regionlarda fəaliyyət göstərən universitetlərin də tələbələrini biz bu layihəyə cəlb etməyi qərara vermişik. Burada Naxçıvan Universiteti, Gəncə, Mingəçevir, Sumqayıt və digər regionda fəaliyyət göstərən universitetlərin tələbələri də qatıla biləcəklər. Peyk istehsalı çox maraqlı bir, yəni ki, açıqlama oldu, maraqlı bir məlumat oldu. Peyk istehsalı Azərbaycanda, yəni ki, belə bir istehsal imkanları varmı? Yəqin ki, müdafiə sənayesinin zavodlarının əsasında mümkündür, yoxsa necə? Burada söhbət daha çox nanopeyklərdən gedir, kiçik peyklərdən gedir ki, bu təcrübə artıq dünyada mövcuddur. Bir çox hətta universitetlərin nəzdində belə, belə bu peyklər hazırlanır. Və sizə deyim ki, real peyklərin hazırlanmasına gedən yol da məhz kiçik peyklərdən başlayır. Kiçik peyklər öz-özlüyündə konstruktiv olaraq böyük peyklərin bir prototipidir. O nanopeyklərin tətbiqi sferaları hansı istiqamətdədir? Bu peyklərdən düşünün biz Azerskay peykinin olduğu kimi optik cihaz qoyaraq yer səthinin müşahidəsini də apara bilərik və yaxud digər cihazlar vasitəsilə monitorinqlər qura bilərik. Müxtəlif məqsədlərlə istifadə oluna bilər. İxraz da eləmək mümkündür. Mümkündür, tamam elə. Təşəkkür edirəm sizə. Çox sağ olun, studiyamızə gəldiyinizə görə. Xatırladıram ki, studiyamızın qonağı Azərkosmos Açıq Səhmdar Cəmiyyətinin sədr müavini Rövşən Rüstəmov idi. Biz onunla yerin məsafədən müşahidəsi xidmətinin inkişafına dair 2019-2022-ci illər üçün dövlət proqramının məqsədləri və onların xidmətlərindən Azərbaycanda iqtisadiyyata tətbiqi yolları haqda danışırdıq. Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump və Çinin prezidenti Xi Jinpingin Buenos Aires-dəki görüşündən sonraki eyfariyaya çox çəkmədi. Əvvəla ortada bir mənalı anlaşma yoxdur iki prezident arasında. İkincisi, Trump bəyan edib ki, 90 gün ərzində anlaşma olmazsa Çin məhsullarına tarifləri yenidən qaldıracaq. Bu iki amil artıq bircalarda səhmlərin yenidən aşağı düşməsinə səbəb oldu. Halbuki sammitdən dərhal sonra 0,8%
bahalaşma müşahidə olunmuşdu. Dekabrın 4-də Dow Jones 800 bənd aşağı düşmüşdü. Dekabrın 5-də isə 486 bənd inərək minimumda qərar tutdu. Sonrakı ticarətdə isə Dow Jones 79 bənd aşağı düşdü. Amerikanın 500 ən iri və nüfuzlu səhmdar şirkətlərinin daxil olduğu fond indeksi olan S&P 500, yəni Standard & Poor's 500 oktyabr-noyabrda 7% aşağı düşərək 2008-ci ildən bəri, yəni 10 il ərzində ən çox itkiyə məruz qalıb. Yaxınlaşan iqtisadi eniş görüntüləri qarşısında satışa çıxarılan bank səhmlərinin və istiqrazlarının sayı artıb. Hamı səhmləri satmağa çalışır. CNBC yazır ki, Ağ Ev bunun qarşısını almaqda gücsüzdür. Səbəb iqtisadi enmə və Amerika Birləşmiş Ştatları ilə Çin münasibətlərindəki qeyri-müəyyənlikdir. Neftin qiymətinin düşməsi də investorlara iqtisadi enmənin davamlı olacağı kimi pis gələcək vədidir. Amerika-Çin münasibətlərinin 90 günlük pauza rejiminə qoyulması da qlobal iqtisadiyyatı gərginlikdə saxlayır və artımın qarşısını alır. Belə ki, pauza rejimi Amerika Birləşmiş Ştatları və Çinin qarşılıqlı olaraq bir-birinin 200 milyardlıq məhsullarına, təqribən 200 milyardlıq məhsullarına 10%-lik tarif tətbiqindən sonra işə düşüb. Deməli, münasibətlər yüksək tariflərlə birlikdə pauza rejimindədir. Yüksək tariflər isə itkilər deməkdir. Deməli, 90 gün davam edəcək pauza rejimi itkilərin davam etməsi anlamına gəlir. Çin və Amerikanın görüşün yekunu haqda birgə bəyanatının olmaması bazarda şübhə yaradıb. Bundan əlavə, Çin tərəfinin bəyanatı ilə Amerika Birləşmiş Ştatları rəsmilərinin bəyanatlarındakı fərqlər də, uyuşmazlıqlar da investorları qorxudur. Məsələn, Çinin rəsmi nəşrləri belə bir məlumat yayıblar ki, 90 gün ərzində tərəflər bütün tarifləri ləğv etmək istiqamətində işləyəcəklər. Amma Amerikanın rəsmi mənbələrində bu ifadə yoxdur. Həm də tariflərin artırılmaması haqda anlaşma da şərti olması və başqa məsələlər üzrə razılaşma olduğu təqdirdə mümkünlüyü, nəhayət 90 gün ərzində razılaşma olmazsa tariflərin daha da artacağı haqda məqam, qorxuducu məqam Amerikalıların yaydığı məlumatlarda var, amma Çinlilərin yaydığı məlumatda yoxdur. Bütün bu fərqlər investorları ehtiyatlı olmağa sövq edir. Başqa məsələlər sırasında isə Çinin sənaye sektoruna və süni intellektə daxil olmaqla ən son texnologiyaların istehsalına dövlət yardımı etməsidir. Amerika bundan narazıdır və dövlət yardımının dayandırılmasını istəyir. Ancaq bu artıq Çinin iqtisadi və dövlət modeli ilə bağlı olan bir fundamental siyasi məsələdir. Təbii ki, bu məsələdə anlaşma olması da mümkünsüz görünür. Çin sənaye və texnologiyalar istehsalına dövlət dəstəyini davam etdirdiyi təqdirdə isə Amerika şirkətləri onlarla rəqabətə davam gətirə bilməyəcək. Odur ki, Amerika bunun azad rəqabət və ümumdünya ticarət təşkilatının qaydalarına zidd olmasını əsas gətirərək qlobal ticarət müharibəsini davam etdirəcək. Odur ki, qlobal ticarət gərginliyinin tezliklə aradan qalxacağına ümid az, əksinə onun dərinləşib soyuq müharibəyə keçəcəyi ehtimalı isə böyükdür. Odur ki, investorlar ehtiyat edir, səhmlər ucuzlaşır, xam mala, o cümlədən də neftə olan ehtiyac azalır və təbii ki, ticarət azaldıqca siyasi və hərbi təhdidlər də artmağa başlayır. İki nəhəng arasında gərginlik isə bütün dünyaya mənfi təsiridir. Onu da qeyd edək ki, Çinin məşhur Huawei şirkətinin yüksək məqamlı menecerinin Kanadada həbs olunması, özü də Amerika Birləşmiş Ştatlarının sorğusu əsasında həbs olunması artıq siyasiləşməyə başlayıb və iki ölkə arasındakı gərginliyin daha da dərinləşə biləcəyinə işarədir. Onu da qeyd edək ki, Huawei Amerikanın Apple şirkətinin bazarda ən böyük rəqibidir və satış sahəsində 2018-ci ilin avqustunda Apple-ın smartfonlarını üstələməyə başlayıb.
Dikkat yetirilmesi vacib olan daha bir məqam isə dünyanın ən böyük iqtisadiyyatından resessiya siqnallarının verilməsidir. Belə ki, ötən bazar ertəsi Amerikanın dövlət xəzinə notlarının gəlirlik dərəcəsində dəyişiklik olub. 3 illik xəzinə notlarının gəlirliyi 5 illik xəzinə notlarını üstələyib. Yəni, bazar uzun müddətli notlara deyir, qısa müddətli notlara üstünlük verməyə başlayıb. Ekspertlər bunu növbəti resessiyanın işarəsi kimi qəbul edirlər. Belə, bugünlük bu qədər. Sağ olun, bazar ertəsi görüşənədək.